Videoya keçməzdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da videonu bəyənmək saniyələr alır. Şərhdə öz fikirlərinizi yazın. Ermənistan Silahlı Qüvvələri tərəfindən mövqelərimiz atəşə tutulub. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 13 saat 16:25-dən 20:30-adək fasilələrlə Basarkeçər rayonunun aşağı zağalı, Zərkənd və Çəmbərək rayonunun göğsü yaşayış məntəqələrində yerləşən mövqelərindən Kəlbəcər rayonunun istisi yuxarı ayrım və Gədəbəy rayonunun Qalakənd yaşayış məntəqələri istiqamətində yerləşən. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Erməni tərəfi 2 nəfərin qəbərdildiyini açıqladı. Bundan əvvəl avqustun 13 saat 09:35-dən itibarən Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən yaşayış məntəqəsində yerləşən mövqelərindən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu Heydarabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə müxtəlif çaplı silahlardan atəşə tutub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.